Çay gündəlik qida rasionumuzun əsasını təşkil edir. O, dünyada ən çox istehlak edilən içkilər sırasında ikinci yerdədir. Çayın dünyada 1500-dən çox növü var. Azərbaycanda da çay sevənlər kifayət qədərdir. Ölkəmizdə çayın ən çox qara və yaşıl növləri içilir. Bütün növ çaylar həm xüsusi qablaşdırmada, həm açıq çəki ilə, həm də bir dəfəlik paketlərdə təklif edilir. Ən çox hansı çaylardan istifadə edirsiniz? Dəmləmə yoxsa atma çay? Dəmləmə. Yox, paket çay yox. Dəmləmə. Astara çayı, Lənkəran çayı. Paket çayı mən belə düşünürəm ki, orada yəni xırda yəni keyfiyyətindən bağlı nəzərə alaraq götürsək, yəni ki, dəmləmə çayı ondan keyfiyyətli məncə elədir. Dəmləmə çayı. Yox, yox, yox. Paketdə bilmirsən nə var içində. Tozdur, nə atırlar başım çıxmır. Amma eləkinə əsli Azərbaycan çayıdır. Paket çaylarını bir yana gedəndə, uzaq yerlərə səfər eləyəndə asan olması üçün ondan da istifadə edirik. Ancaq hal-hazırda dəmləyib səndə yaxşıdır çay. Mən ən çox dəmləmə çaylardan istifadə edirəm. Onlardan iş yerində görsən lazım olanda istifadə edirik. Olmayanda yox. Gəlirib deyib mağazada məsələn kəkotudur. Belə şeylərdən də təbii otlardan da istifadə edirik. Satıcılar deyir ki, alıcılar daha çox təbii çaylara üstünlük verirlər. Çaylarımız Lənkəran çayı var, Astara çayı var, qarışıq çaylar var, lavanda var, karkedel var. Bundan faydası çoxdur. Havalar soğuk seçməyinə baxmayaraq, tələbat indi hal-hazırda bunlaradır. Paket çaylar necə satırsınız? Paket çaylar bəli, satırıq. Alıcılar ən çox hansı çaylara üstünlük verirlər? Paket yoxsa dəmləmə alır? Dəmləmə çaylarına. Paketi çox sevmirlər, dəmləmə alırlar. Bəs 100 qram, 200 qram istifadə edirlər. Qiymətlər yaxşıdır. Qiymətlər hər cür qiymətlər var. 25-ə var, 15-ə var, 30-a var. Fərqlənir qiymət. Mütəxəssislər isə tövsiyə edirlər ki, bir dəfəlik dəmləmə üçün nəzərdə tutulan paket çaylardan mümkün qədər az istifadə edilsin. Bir dəfəlik çayların özünün ümumiyyətlə təhlükə riski dəmli olan çaylarla müqayisədə daha çoxdur. Bir dəfəlik çayların paketləri suda rahat islansın, amma cırılmasın, çünki çay yenidən qarışa bilər onun tozları çaya. Xüsusi kimyəvi vasitələr istifadə olunaraq o paketlər emal olunur və qurudulur. Bunlar da düşünülür ki, bəzi araşdırmalarda insan sağlamına kifayət qədər təhlükə meyarı yarada bilər. Paket çaylar ilk bazara çıxarılan zaman ip hissəsini bərkitmək üçün sim steplərdən istifadə olunurdu. Simdəki zərərli maddələr çaya keçirdi. Hazırda belələrinə rast gəlinməsə də bu haqda məlumatlı olmaqda fayda var. Çəki ilə satılan və ya xüsusi qablaşdırmada fərqli markaların təklif etdiyi qutulardakı çayları isə yaxşıca dəmləyib içmək məsləhət görülür. Günay İlqarqızı, Emin Tağıyev, Tele Səhər.